Salam, Azərbaycan dilində xəbərlər proqramı Muan Beynin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Gürcüstanda epidemioloji vəziyyət yenə də ağırdır. Son 24 saatda koronavirusa 4212 yeni yoluxma halı qeyd alınıb. 38 nəfər vəfat edib. Ölkədə koronavirusun aşkarlamasının gündəlik müsbətlilik göstəricisi 8% təşkil edir. Son bir sutqada ölkədə aparılan 52620 testdə əsasən koronavirusa yeni yoluxma hallarından 1272-si Tbilisidə, 899-u İmirətidə, 702-si isə Kaxetidə qeyd alınıb. Ölkədə vaksinasiya tempi və peyvənd olmaq istəyənlərin gündəlik göstəricisi yenə də aşağıdır. Səmə Qrelo Zemosvaneti də daxil olmaqla bölgələrdə peyvənləmə prosesi azalıb. Bölgədə 53 briqadanın fəaliyyət göstərdiyi 27 peyvənd mərkəzi var. Zugdidi'də isə əhalinin yerindəcə qeydiyyatdan keçərək ölkədə mövcud olan bütün peyvəndlərlə peyvənd olunabiləcəyi kütləvi peyvənləmə mərkəzi var. Peyvənləmə prosesi kənd ambulatoriyalarında da mövcuddur. Bugünə qədər bölgədə 120 mindən çox vətəndaş peyvənlənib. Onlardan 54 mindən çox insan hər iki doza ilə peyvənlənib. Samigrelo Zemosvaneti qubernatoru Zugdidinin kütləvi immunizasiya mərkəzində peyvənləmə prosesi ilə tanış olub və sakinləri peyvənd olmağa çağırıb. Mikhail Saakashvili'nin sərbəst buraxılması tələbi ilə Müstəqillik meydanında Milli Hərəkat bugün etiraz aksiyası keçirir. Aksiyalara müxalifətin bir hissəsi qoşulmur. Mikhail Saakashvili'nin sərbəst buraxılması tələbi ilə Müstəqillik meydanında planlaşdırılan aksiyaya ölkənin bölgələrindən də insanlar qoşulur. Demək olar ki, bütün bölgələrdən avtomobil konvoyları artıq yola çıxıb. Tərəfdarları Müstəqillik meydanında Mikhail Saakashvili'nin azad edilməsini tələb edəcəklər. Samigrelo'da Mikhail Saakashvili'nin tərəfdarlarını Gürcü Arzusun üzvləri kontr-aksiya performansla yola salıblar. Abaşada toplaşanlar Milli Hərəkat və məhkum edilmiş prezidentin tərəfdarlarını süpürgə ilə qarşılayıblar. Milli Hərəkatın üzvü və parlamentin deputatı Ani Tzilidzenin sözlərinə görə 30 nəfərlik bir qrup Vahid Milli Hərəkatın konvoyunu yolunu süpürgə ilə bağlayıb. Onun sözlərinə görə onlar arasında Zugdidi Saqrebulosun üzvləri də var. Tbilisi Vaziyani Telavi avtomobil yolunda Mikhail Saakashvili'ye dəstək aksiyasına Tbilisi'ye gedən konvoyu vətəndaşlar kontraksiya və performansla qarşılayıblar. Onlar süpürgə və əl dəyənəkləri ilə utanc dəhlizi təşkil ediblər. Qurcani'də də utanc dəhlizi təşkil olunub. Milli Hərəkatın Kaxet Təşkilatlarının rəhbərinin sözlərinə görə bəhsi keçən aksiyalar Agoniyada olan hakimiyyətin imzasını daşıyır. Gürcüstanın Xarici İşlər Nazirliyi Cenevrə Beynəlxalq Danışıqlarının 54-cü raundu ilə bağlı bəyanat yayır. Nazirliyin verdiyi məlumata görə nümayəndə heyətimiz Vahid Sosial İqtisadi Məkanı yaradılması proqramın icrası, ikili vətəndaşlıqla bağlı razılaşmanın əldə olunması, Sahibqa kəndinin bir hissəsinin qeyri-qanuni şəkildə birləşdirilməsi və Rusiya-Gürcüstan dövlət sərhəddinin işğal olunmuş ərazilərinin hissəsinin tək tərəfli delimitasiya demarkasiyasının cəhd və sairə daxil olmaqla Moskva tərəfindən son zamanlar aktivləşən addımlar barədə məsələləri irəli sürüb. Xüsusi diqqət David Başarauli, Giga Utxozoriya və Arçil Tatunaşvili cinayətlərində ədalət mühakiməsinin həyata keçirilməsinin vacibliyinə yetirilib. Öz növbəsində Rusiya Xarici İşlər Nazirliyi bəyanat yayır və yazır. Bölgədə təhlükəsizlik gücləndirmək üçün Rusiya tərəfi Gürcüstan, Abxaziya və Canıbı Osetiya arasındakı sərhədin delimitasiyası prosesini sonrakı demarkasiya prosesi üçün başlatmağı təklif edir. Rusiya və müttəfiqlərinin iddiasına görə Cənubi Qafqazda qəti təhlükəsizliyin təmin edilməsi üçün Cenevra formatı əsas prioritet olaraq qalır. Rusiya nümayəndə heyət hesab edir ki, Gürcüstan beynəlxalq formatlara tendensial sənədləri irəli sürərkən destruktiv və qarşı durmalarla dolu mövqe sərgilər. Formatlarda Abxaziya və Cənubi Osetiya iştirak etmir. Bununla Gürcüstan tərəfi özü Cenevra meydanında bir sıra məsələləri bloklar deyə bəyanatda qeyd olunub. Cenevra beynəlxalq diskussiyalarının həmsədirlər danışıqların 54-cü raundu ilə bağlı bəyanat yayırlar. Ümumi təhlükəsizlik vəziyyəti nisbətən sabit olaraq qiymətləndirilib, lakin iştirakçılar diqqəti həll olunmamış müəyyən məsələlərə, o cümlədən davam edən həbslərə, itkin düşmüş şəxslərə məsələlərinə, sərbəst hərəkət və xarici səyahət məhdudiyyətləri, COVID-19 pandemiyasına reaksiya və xüsusi təhlükəsizlik məsələlərinə yönəltdilər. Batumidə baş vermiş faciə nəticəsində çökmüş bina tam söküləcək. Ekspertizanın nəticəsi artıq məlumdur. Bununla yanaşı Batumi Meriyası Açarı hökumətinə 26 may küçəsində evin çökməsi nəticəsində zərər çəkmiş ailələr üçün 61 mənzil verib. Məsələni bugün Saqrebulon iclasına təsdiqləyiblər.
Meriyaya paralel olarak Qacar hökumətdə zərər çəkmişlərə yaşayış sahəsi təklif edəcək. Prokurorluq bir nəfəri az yaşlıya təcavüz etməkdə, digər cinsi xarakterli hərəkətlərdə, bu cür hərəkətlərə məcbur etməkdə və pozğun hərəkətlərdə ittiham edir. Daxili İşlər Nazirliyinə verilən məlumata görə təqsirləndirilən şəxs az yaşlı nəvəsinə yönəlik zorakılıq yolu ilə zərər çəkmişin zəifliyindən istifadə edərək sistemli şəkildə təcavüz edib. Müxtəlif pozğun və cinsi xarakterli hərəkətlər edib cinayət 15 ildən 20 ilədək və ya ömürlük həbs cəzası nəzərdə tutur. Macaristanın yeni təyin olmuş səfiri Anna Maria Şiko etimadnaməsinin sürətlərini Gürcüstan Vitse Başnazirinə Xarici İşlər Naziri Davis Alkaliyaniyə təqdim edib. Sonra isə görüş keçirilib. Nazir Macar diplomatı səfir təyin olması münasibəti ilə təbrik edib ona. Gürcüstanda gələcək fəaliyyətinə uğurlar arzulayıb. Görüşdə Gürcüstan və Macaristan arasında ənənəvi dostluq əlaqələrinin olduğu vurgulanıb və iki ölkə arasındakı əlaqələrin intensiv şəkildə inkişaf etdiyi məmnunluqla qeyd olunub ki, bu da iki tərəfli səfərlərin intensiv dinamikasını eləcə də uğurlu sektor əməkdaşlığında özünü göstərir. Gürcüstan İqtisadiyyat və Ətraf Mühit Nazirləri ekoturizm strategiyası imzalayıblar. Ekoturizm strategiyasının məqsədi ölkə daxilində rəqabətçil ekoturizm xidmətləri və məhsulları yaratmaq, diversifikasiya etmək, keyfiyyəti təkmilləşdirmək və inkişaf etdirməkdir. Natiya Turnavanın sözlərinə görə 2030-cu il üçün Gürcüstan Qafqazda zəngin, canlı mədəniyyət və təbiəti, eləcə də yüksək keyfiyyətli xidmətlər nəzərə almaqla 4 mövsüm üçün ekoturizm təklifləri təqdim edəcək, aparıcı ekoturizm ölkəsi olacaq. Bu siz 18.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 20.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.